Rusiyanın Kurchatov İnstitutu Milli Araştırmalar Mərkəzinin rəhbəri Mikhail Kovalçuk Qərb güclərinin Putinə niyə nifrət etdiyi barədə danışıb. Putin Qərbin Rusiyanı parçalayıb resurslarını istismar etmək strategiyasını dağıdıb. Kreml rəhbəri Qərbin 10 illiklər ərzində hazırladığı ssenarini pozub. Onlar federasiyamızı Yugoslaviyanın gününə qoymaq istəyirlər. Artıq faydalı qazıntılar da bölüşdürülmüşdü. Mikhail Kovalçuk əlavə edib ki, Qərbin hegemon dövlətləri Rusiyanı öz maraqları naminə istifadə edə biləcəkləri az əhaliyə malik böyük torpaq sahəsi kimi görürdülər.